Salam hörmətli kanal izləyicilərimiz. Bu gün Abşeron rayonu Masalıq kəsəbəsində 1-ci Araz supermarketin yanından 300 metr məsafədə bax bu gördüyünüz marşrut yolu, marşrut yolunun düz kənarında belə bir iki mərtəbəli 2 sot yarımda evimiz satışa çıxarılmışdır. Evimiz çox mükəmməl düz görünüşlü, mükəmməl dizaynli evdir. Ev gördüyünüz kimi düz Aşıq yolun kənarında yerləşir. İndi evin içini çəkib sizi evlə tanış edəcəm. Baxın, uğur evimizin həyət hissəsində belə bir gözəl qarvazəsi. Belə bir geniş həyəti var. Dəyərliz izləcilər, Evimiz son dərəcə gözəl, səliqəli və keyfiyyətli tikilmişdir. Evimizin geniş həyəti belə bir ağac, gül bitki üçün nəzərdə tutulmuş torpaq hissəsi və evin altında belə bir padvalı var. Zirzəmi var. Zirzəmi çox höndürdür, geniş ayaq üstə tam sərbəst şəkildə zirzəmiyə daxil olmaq olur. Mən evin zirzəmisindən göründüyün hissə təqdim edeyim. Baxın evin tikilmə keyfiyyətinə. Betonla belə kürsüdən sonra beton verlib, kəmər verlib. biz dörd tərəfli qoşa daşdır. O həmçinin zirzəminin belə balaca bir ayrı bir yeridir. Zirzəmində tam ayaq üstə sərbəst gəzmək olur. İndi daxil olaq evimizin gözəl bir hissəsinə. Baxılı hissəsinə sizə tanış eləyim. Baxın, burada belə bir gül yer də var, dəyərliz izləyicilər. Nəzərdə tutub gül üçün Gördüyünüz kimi evin üz görünüşü, fasadı çox səliqəli bəzənişdir. Bax ola evimizə. Evimizin tamlama işlə gedir. Deməli ıı, evin aboy kağızları hələ vurulmayıb. İnşallah yaxın ki 1 həftə, 10 günə tam bu işə kön başacaq təhvil veriləcək öz alıcısına. Bu koridor hissəsi, giriş hol. Koridordan daxil olan kimi belə bir sanitar qovşaq. Selegalə zəvulə təmir olunub. Evin kombi xətləri, bütün sanitari işləri, elektrik işləri görülüb və sağda daxıllayarkən belə bir böyük qonaq otağı ilə qarşılaşırıq. Qonaq otağı olduqca böyük, gözəl. Təmir olunub. Mən bunu yaxından çəkin bir baxım buna. Deməli bura bizim TV stend yerimizdir. Burada ustalar TV stend yığacaq inşallah. Belə bir böyük səliqəli TV standı olacaq. Qonaq otağından çıxırıq və giririk xanımlarımızın ən xoşladığı evin hissəsi, mətbəxinə. Geniş mətbəx. Mətbəx çox genişdir. Mətbəximiz həmçinin belə bir geniş, gözəl. Gördüyünüz kimi, dəyərli izləcilər, mətbəximizin pəncərəsi öz həyətinə baxır. Gələcəkdə nəzərdə tutulmuş bağ-bağça yerinə baxır. Mətbəxin hətta nəzərdə tutulub ki, burada mətbəx mebelinin altında olan hissə beton tökülüb, metlaq örtük vurulub. Gördüyünüz kimi çəkirəm. Və dəyərlilər izləyicilər 2-ci mərtəbəyə qalxmamışdan öncə pilləkənimizin altında belə bir əl damı kimi yerdə nəzərə tutulub. Qalxırıq evimizin 2-ci mərtəbəsinə. Bizim bu evdə hələ tamamlama işlər gedir. İnşallah ki, yaxın 1 həftə, 10 günə tam hazır olacaq inşallah. 2-ci mərtəbə qalxlıqda sol hissədə yenə belə bir sanitar qovşaq. Yenə həmin ölçüdə geniş təmirli. Sol tərəfdə belə bir yataq otağı. Yataq otağının pəncərəsi yenə dediyim kimi həyətə baxır göstərirəm bu gördüyünüz yol marşrut yoldur. Masazırın girəcəyindən ara supermarketdən bu yola cəmi 300-250 metr məsafə var. Və daxil olaq digər yataq otağına. Bu da digər yataq otağıdır. İkinci mərtəbədə 4 otağımız var. Evimiz cəmi 5 otaqlıdır. Bir otaq böyük zal, qonaq otağı. Aşağıda 4 yataq otağı, sanitari qovşaq, yuxarıda ikinci mərtəbədə. Bu evimizin balkonudur. Evimizin balkonu belə bir 4 metr, 3 metr yarım uzunluğunda, 1 metr enində bu həyətinə baxır. Detallı izlər. Bizim bu evimizin qiyməti 110 min manat təklif olunur. Səhətləri tam qaydasında təmiz torpaq çıxarışı evə kubça alınır, alçı da təqdim olunur. Bu yataq otağından daha bir belə bir balkon açılır. Buranı da sizə göstərim. Bu balkon uzundur. Opsa balkona nisbətən belə bir balkon. Edmis 110 min manata təklif olunur. Kanalımıza abunə olmağı unutmayın. Videomuzu bəyənməyi unutmayın. Unutmayın ki, yeni video, yeni evlər təqdim olanda qarşınıza çıxsın. Sağ olun. Allah hamdan.